uşaqlar, bugün bizim əlifba bayramımızdır. Əlifba bayramına hazırlaşmışsınız, artıq hərflərin hamısını keçmişsiniz, əlifbanı qurtarmışsınız və əlifba bayramını keçirirsiniz. Sizə bu yolda uğurlar arzulayır. Sizin həyatda uğurlar arzulayıram, təhsildə uğurlar arzulayıram. O üçün olsun, onun iyiliyi yaxşı qiymətlərlə başa vurub, ali məşələlərə girəsiniz. Vətənizə, xalqınıza layiqli övlad olasınız. Müəllimə bir daha sizi təbrik edirik.
Hökmə müəllimə gəlin. Nurda müəllimə sizin hökmə müəlliməyə təqdim edin. Müəllimə təbrik edirik. Çox sağ olun. Güliyevə Elbizə Ramazan qızı təhsildə qazandığı uğurlara, gənc nəslin təlim tərbiyəsində səmərəli fəaliyyətinə görə və Əlifba bayramının münasibəti ilə təltif olunur. Təbrik edirəm. Neçə belə siniflər yola salacaq, hələ önümüzdə illər var. Ona görə də arzu edirəm ki, sizin kimi müəllimlər, böyüklər, həmişə sizin başınız üzərində olasınız. Bu uşaqların təlim tərbiyəsində sizin böyük qiymətləriniz var və bizim də əlimizdən hələlik bu başlanğıcdır, bunun arxası da olacaq. Təşəkkür edirəm sizə. Çox sağ olun, hər kəsə təşəkkür edirəm. Ələlisiniz, valideynlər, sizə təşəkkür edirəm. Bugün uşaqların Əlifbə bayramıdır. Hamı bilir ki, Əlifbə biliklərinin açarıdır. Bizim uşaqlar da əməniyyət sahib qalaraq bugün Əlifbə bayramı keçirilir. Bu bayram münasibəti ilə əziz uşaqlar sizi təbrik edirəm. Arzu edirəm ki, mənzil adını qazanırsınız və ali məktəblərə qəbul olasınız. Valideynlərinizin və biz müəllimlərin fəxri olasınız.
Thank you.